Mesele burasındadır ki, Ukrayna cəbhəsində baş verənlər mənim aylar əvvəl təxminlədiyimin demək olar ki 100% doğrulması ilə oldu. Ukrayna əks hücumu ciddi bir nəticə verdi. Baxmayaraq ki 61-ci gündə artıq ciddi strateji uğur əldə edilməyib. Ukrayna Müdafiə Naziri və Ukrayna rəsmiləri hər gün Rusiyanın itkiləri haqqında məlumatlar verirlər. Tamam. Bəs Ukraynanın itkiləri haqqında niyə məlumat verilmir? Hə, burada deyə bilərlər ki, Azərbaycan Müdafiə Naziri idi, 44 günlük müharibə ərzində öz itkiləri barədə məlumat vermədi. Lakin Azərbaycan Müdafiə Nazirliyi hər şeyi olduğu kimi xəbər verirdi hərbi əməliyyatlar barəsində, sadəcə tələfat barədə məlumat verilmirdi. Bunun da öz səbəbi var idi. Ukraynanın hərbiçiləri isə yalnız və yalnız öz uğurlarını əks etdirən video kadrlar paylaşır, bravur bəyanatlar verir. Reallıq isə belə deyil. Reallıq odur ki, Rusiya bir il ərzində hazırladığı eşelonlaşmış müdafiə sistemini çox ustalıqla qurub, 1000 kilometrlərlə, kvadrat kilometrlərlə ərazini minalayıb və Ukrayna ordusu bu dəqiqə çox ciddi itkilər verir, çox ciddi insan itkiləri verir, hərbi texnik itkiləri verir. Bunun səbəbi bəllidir. Qərb Ukraynanı aldatdı. Qərb Ukraynaya Abrams tankları, F-16 qırıcıları, uzaq vuran raketlər, orta və yaxın məsafəli ballistik raketlər və s. söz verdi, amma bu verilən vədlərin heç biri yerinə yetirilmədi. Bunun da obyektiv, həm də subyektiv səbəbləri var. Lakin bu heç də Rusiyanın Ukraynada apardığı müharibənin hər hansı bir formada haqq qazandırılması demək deyil. Tam əksinə, Rusiya işğalçı dövlətdir, agressiv dövlətdir. Rusiyanın Ukraynada apardığı müharibə bir mənalı olaraq bəşəriyyətə qarşı və insanlığa qarşı cinayətlərlə, çox ağır silsilə cinayətlərlə müşahidə olunan agressiv işğalçı müharibədir. Ukrayna əks hücumunun ciddi nəticələr verməsi üçün Ukraynanın istədiyi, Ukrayna prezidenti cənab Vladimir Zelenskinin tələb etdiyi silah, sursat, hərbi texnika Ukraynaya verilməlidir. Bununla belə, müharibədə Rusiyanın məğlubiyyəti artıq bəllidir. Rusiya müharibəni uduzub, özünü çoxdan uduzub. Rusiyanın bundan sonra müharibəni əvvəlki intensivliklə və əvvəlki miqyasla aparması sadəcə mümkün deyil. Çünki Qərbin vaxtı da çoxdur, pulu da çoxdur, insan resursu da çoxdur və Qərbin resurs bazası ilə Rusiyanın resurs bazası müqayisə belə oluna bilməz. Və Rusiyanın qarşısında çox ağır itkilər gözləyir. Ukraynanın Moskvanın Rusiyanın paytaxtını dron zərbələrinə məruz qoymasını gəldikdə isə Ukrayna bunu sadəcə psixoloji təzyiq vasitəsi kimi həyata keçirmir, qətiyyən. Ukrayna Rusiyanın Ukraynada ona qarşı etdiyini indi Rusiyanın özünə edir. Yəni Rusiya hava hücumundan müdafiə sistemlərinin əhəmiyyətli hissəsini Ukrayna ərazisindən çıxarılmasına, Moskvanın və digər iri meqapolislərinin səmadan qorunmasına cəlb edilməsinə nail olur Ukrayna və bu proses də davam edəcək. Hələ bu harasıdır ki, Moskvanı daha ciddi, daha geniş miqyaslı, daha ağır dron zərbələri gözləyir. Kırım körpüsü də vurulacaq, Kırım da bombalanmağa davam edəcək. Çünki bunlar hamısı legitim hərbi hədəflərdir. Xeyir olan Rusiya Ukraynada minlərlə insanı, dinc insanı, heç bir günahı olmayan insanı öldürə bilər, hamilə qadınları, uşaqları qətlə yetirə bilər, uşaq bağçalarını, xəstəxanaları, məktəbləri, qərarların qəbul edildiyi mərkəzlər adı ilə həyasızcasına belə bir interpretasiyada vura bilər, amma Ukrayna Moskvaya dron yollandıra bilməz. Nə üçün? Hər şey adekvatdır. Hələ cənab Newtonun ikinci qanununda F1 bərabərdir, F2 deyilmişdir. Əgər Rusiya Moskva səmasında dron görmək istəmirsə, müharibəni dərhal dayandırmalı və qoşunlarını Ukraynadan çıxartmalıdır. Qeyd şərtsiz, hər hansı bir şərtdə Xerson, Luqansk, Zaporojye, Xerson vilayətlərinin Rusiyanın tərkibində qalmasının söhbət belə gedə bilməz. Bu anormal bir məsələdir və Ukrayna da buna razı olmayacaq və mən əminəm ki, Ukraynalılar bunu qəbul etməyəcəklər. Ukraynalılar son nəfərə qədər döyüşəcəklər, həlak olacaqlar, amma Rusiyanın işğalı ilə barışmayacaqlar. Çünki Rusiya yeni geosiyasi, neosiyasi xəritəsində Ukrayna yoxdur. Rusiya prezidenti cənab Putin indiyə kimi bir neçə dəfə Ukraynanın qərb bölgələrinin əslində Polşanın tarixi əraziləri olduğunu deyir. Yəni, qərb Polşaya veriləcək, Putinin xəyallarında şərq isə Rusiyada olacaq.
Zelenski devrilerek hapsedilecek ve katle getirilecek. Ukrayna'da hakimiyet devrilecek. Rus dili devlet, ikinci devlet dili olacak vesaire vesaire. Ukrayna devleti ümmeti haritadan silinecek. Bak budur Rusya'nın məqsədi. Rusya'da siyasetçiler, propagandistler, müxtəlif ekspert adlı primitiv haramzadalar çok şey danışa bilərlər. İfadəmə göre dönədən özür istəyirəm, ama başka bir adı yok. Bu şəxslər Ukraynalıları öldürməyə, qətlə yetirməyə, sadəcə Ukraynalı olduğu üçün insanın qətlə yetirilməsinə çağırış edirlər bu adamlar. Bu adamlar niyə nazistdirlər? Bu adamlar faşist ideologiyasının daşıyıcılarıdır. Bu adamlar insanlığa qarşı cinayətlər törədənlərdir. Mən bax buna görə deyirəm ki, biz Rusiya ilə əlaqələri inkişaf etdirməklə yanaşı, Rusiya establishmentində, hakimiyyətində olan şəxslərin nə istədiklərini, nəyə can attıqlarını, ümumiyyətlə hakimiyyətin fəlsəfi, ideoloji əsaslarının nədən ibarət olduğunu biz başa düşməliyik. Biz bunu başa düşməsək, düşünülməmiş addımlar ata bilərik və təbii ki, tamaşaçılarımız, dostlarımız, əzizlərimiz də emosiyaları qapılaraq radikal qərarlar qəbul edə bilərlər. Bu da yol verilməz bir şey. Nə dövlətlər arası münasibətlərdə, nə siyasətdə radikalizmə yer olmaz.